Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalan kəndindəyik, icra hakimiyyətinə piyada 5 dəqiqəlik məsafədə. Belə bir həyət evimiz çıxıb satışa. Kupçalıdır, paket kupçalıdır. Keçək arxa tərəfində göstərək. Və burada evimizin arxasıdır. Pəncərələr hamısı öz həyətinə baxır. Yəni ki, geniş məsafə də var. Orada el damısı da var. Gedək göstərək. El damısı var idi, söküblər. Yəni orta təmirlidir, amma qiyməti superdir. Düz də yolun qırağında da, bu həyət evimiz. Keçək indi otaqlarla da sizi tanış eləyək. Gözəl həyəti var. Maşınlıq həyəti var, amma maşın girmir. Görürsüz, kalitkadır. Keçək evin içi ilə də tanış olaq. Bura kombi üçün ayrılmış yerdir. Gördüyünüz kimi kürsülüdür. Var, kürsüsü də var. Keçirik indi evin içinə. 4 otaqlı evdir, hörmətli izləyicilər. Hardasa 83-84 kvadratdır kupçada. Daxil olduq evimizə, kombi var. Bax belə orta təmirlidir. Patolokunu da göstərək. İşıqlar üzümü yandırmadım, onsuz da otaqlar işıqlıdır. Yəni yüngülvarı əz gəzilməlidir, kosmetik işləri var. Bura mətbəxdir. Ha, bura mətbəxdir, yuxarısı lambirdir. Bu ikinci yataq otağıdır, hörmətli izləyicilər. Amma qiyməti superdir. Əraziyə görə 95 min manata özü start qiymətidir. Real alıcıya endirim də olacaq. Bura qonaq otağıdır. Burada bir yataq otağıdır. 4 otaq. Harası 2 sota yaxın torpaq sahəsidir. Sanitar qovşaqları da ayrı-ayrılıqdadır, görürsünüz. Bura hamam otağıdır. Gəlirsiniz, baxırsınız, yəni ki, real alıcıya dediyim kimi endirim olacaq, gözəl endirim də olacaq. Kombi xəttləri var, kombi aparatı da var. Əlaqə nömrəmiz də profildədir. Zəng eləyin, sizin də satışlı evləriniz varsa, hər zaman xidmətinizdəyik. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər, sağ olun.